وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد أما بعد. Deməli biz Şeyx Rabinin risaləsini oxumaqda davam edirik. Məkanətü sünnə və təhziru min məzahiril qulub. Sünnənin İslamda məkanı, yeri və ifrata varmağın təzahürlərinin qadağan olması. Aydındır ki, İslam ifrat, şirtməyin əleyhinədir. Və ifratla gedən sünnədə gedə bilməz. Sünnə ifratı qəbul eləmir. Həmçinin də təfriti. Yəni orta mövqə tutmasın həmişə. Yəni əhlüsünnə və cemaa həmişə orta mövqeydədir. Həmişə. Hər bir məsələdə. Və hər bir məsələdə görürsən ki, əhlüsünnədən başqa hansısa firqə varsa, o ya ifratdadır ya da təfriddə. Biz deməli 71-ci səhifədə qalmışdıq. Və Şeyx Hafizullah mövzunu davam edir. İfrata varmaqdan danışır. Həmçinin bəzi qismlərindən danışır, hansı ki siyasəti şişirdirlər. Yəni, şeyh toxunur burada ixvanlara. Yəni, deyir, məsələn, ixvanların dəvətinə baxırsan, qışqırırlar hakimiyyə, siyasə və s. və s. Lakin, onlar bunu deməklə başqa cəhətləri sullar. Hansı ki, bu məsələ ondan da böyüydü, hakimiyyədən. O da nədir? Şirk. Qəbirləri tavaf eləmək, Allahdan qeyrisini istəmək. Allahın adı, hələ o balaca, o böyük məsələ yanda Allahın səmadan olmağı müsəlmandan inkar edir çoxsu. Yəni, İslam əqidəsindən uzaqlaşıblar. İslam əsaslarından uzaqlaşıblar. Lakin o bəzi firqələr, məsələn, şeyh burada toxunur ixvanlara, onlar bu məsələləri üstün tutmurlar. Onlar başqa məsələləri üstün tuturlar. Yəni, o cür lazım deyil. Əgər şirk olacaqsa, sən bunu təqdim edirsənsə, o düzgün deyil. Yəni, bu da əsas. Yəni, insanların çoxsu qəbirlərə ibadət edir. Qəbirlərdən kömək istəyirlər, qəbirlərə tavaf edirlər, qəbirlərə bağladılar, pirlərə bağladılar. Yəni, sən onu inkar eləmə, onu düzətmə, get başqa şeylərə düzət, düzgün deyil axı. Yəni, şeyx deyir ki, bu peyğəmbərlərin yolunu deyil. Kim belə eləyirsə, o çıxır peyğəmbərlərin yoluna, kim belə eləyirsə, o ifrata varır və təbii ki, onda heç alınmayacaq, bərəkət də olmayacaq. Ona görə ən birinci şeyxdir, budur peyğəmbərlərin yolu. Biz görürük peyğəmbərlər, məsələn, burada şeyx gətirir misal, İbrahim əleyhissalamın duası. İbrahim əleyhissalam gör nə deyir? Rabbi cəl hədəl bələdə əminə və cunubri və bəniyyənə anna abudəl əslam. Yəni, İbrahim əleyhissalam dua edir ki, Məkkəni əminamanlıq elə. Və sonra buyur ki, və cunubri və bəniyyənə abudəl əslam. Və mənim övladlarımı, zürriyyətimi, bütlərə ibadət eləməkdən çəkindir. Demir hakim il onları. Bütlərə ibadət eləməkdən çəkindir. Yəni, şeyx buyurur ki, yəni peyğəmbərlərə dəvəti bu idi əsasən. Ya ki, bugün təbliğ nədir? Təbliğ başqa şey gedir də. Ya bu da peyğəmbərlərə yoru deyil, bu ifratdır, yəni batildir. Yəni, və belə bir şey alınmayacaq, Allah bərəkət verməyəcək. Sonra şeyx buyurur, أَنَّا تَقِدْ فِيهَ أَنَّهُ يَقْدِرْ عَلَى مَا لَا يَقْدِرْ عَلَيْهِ إِلَّا اللَّهِ هَذَا وَالشِّرْكُ الَّذِي تُعِينُهُ هذه الايه على ايات تعني هذا الشرك الذي حاربه جميع الانبياء. Bütün peyğəmbərlər bu işi görüb. Bundan başlayıb. Bunu düzəldiblər. Bunu düzəltməmiş, başqa şey keçməyiblər. Yəni İslam dininin qaydası işi budur. İslam əqidəsinin qaydasını qurmaq istəyirsənsə bu cür qursan. Hər bir işin qaydası var da. Yəni o cür eləməsən o iş alınmayacaq. Bir xeyir sənə də verməyəcək. Dinin də qaydası babudur. Peyğəmbərlər bu qaydanı bu cür qoyub. Və sonra şeyx buyurur, Hafizullah, yəni bəziləri hətta ixvanlardan xüsusən, hizbilərdən, onlar deyirlər ki, şirkdən çəkindirmək sonra çəkindirərik. Nə bilim, şirkdən çəkindirmək düzgün deyil. Bu elə bir peyğəmbərləri ittiham eləyir. Yəni özlərini elə aparırlar ki, peyğəmbərlərdən ağıllıdırlar. Yəni o problemlər ki, indi var, peyğəmbərlərin vaxtında da var idi. Bundan da çox. Lakin peyğəmbərlər bu məsələni düzəldirdilər. Dua eləyəndə də övladlarına, hətta olmamış övladlarına bu duanı eləyirdilər. Yəni, ən böyük problem şirkdir. Yəni, bunu insan, yəni, müsəlmanların çoxsu başa düşmür və xüsusən də ixvanlar yəni, bundan istifadə edirlər. Dəvətlərin, peyğəmbərlərin dəvətinə zidd edirlər.
Hâzı yuqallil min mekâneti da'vetil enbiya. Peygamberlere davetin şüphe altına atırlar. Ve ana akulu hâze tenbihen lekum. Lenne hâze yetereddet kitabatil muasiri leyse lehum hemmun illel hitman bil canbi siyasi ve şirki siyasi. Amma hâze şirkle ekbar فلا يعرفون انه الشرك الاكبر ولا يعترفون بانه الشرك الاكبر ولا يعترفون انه سيستحق شيئا من الجهد ابدا هذا ظلم الاسلام ظلم عظيم وتشويه خطير للاسلام يعني الشيخ تركي اخوانların kitaplarına baksak davetleri ancak siyasetti hakimiyeti vesaire yani bu şirkten danışmıyorlar aslan yani bu şirki cavanları başka istikamete yöneldiler hansı ki esas mesele budur. وإن كان هؤلاء المساكين لا ما يقصدون به الإسلام لكن هذا فقههم. Olabilir İslam istiyorlar. Allah çok düzgün öğrenmiyorlar, düzgün başa düşmüyorlar, düzgün tebliğ edemiyorlar. لأن تعلقهم بالسياسة أعمى بصائرهم. Çünkü siyaset gözden körlüğü bulanın. وجعلهم لا يفهمون فقه الأنبياء. Ve bunun neticesinde peygamberlerin menhecini bilmiyorlar. Yani biz peygamberlerin hayatını fikir veririz. Onların işi bütlerle neydi? Yani Allah Kur'an'da peygamberlerden danışır bize. Özde fikir verirsiniz, her bir peygamber bir meselele imtihana çekilip, biri hakimle, biri evladına, biri zövcesine, biri kadınla, biri dünyana, biri atasına, biri evladına, biri kavmine. Yani o peygamberler, özde fikir verirse peygamberler çok iyiydi. Bir rivayette geldiği hadiste 124 bin olup, 115'i Resul'du, o kalanı Nebi'di. Bütün peygamberler sadece Allah-u Teala bize bazılarından haber verir. Bazılarından. Özde o hadiseler de cürbecürdü. Gör onlar necə hareket edilirler. Gör onlar. Hakim ne? Musa Aleyhisselam. Lakin Musa Aleyhisselam Firavun'a gitti, nesil dedi. Yok işte, erkekler gitmeyi istemirdi Firavun yanına. Gedmek istemirdi. Biraz çekinirdi. Ha, Firavun da Firavun'un da. Ha, lakin Allah Teala dedi ki ged. Ha, dedi ki biraz pelte idi Musa Aleyhisselam. Dedi ki Harun geçsin mənim. Allah Teala icazı verdi. Dedi yaxşı gedin Firavun'la yumuşak danışın. Mülayim danışın. Yadına salın belki Allah'tan qorxdu. Gör kimi kimin yanına gönderir. Ama o gelmirdi. Yani Musa Aleyhisselam kavmiyle çalışırdı. Düzeltsin onları, fikirlerini düzeltsin, bakıştan düzeltsin. Allah'tan gayrisini ibadet eləmesinler. Ve insanlar tez hazır. Görsen Musa Aleyhisselam gelmişti Tur-i Sinaya Allah'ınla danışmağa. Hatta Allah Tevrat'ı gönderdi ona. 40 gün çekti de təxminə. Gel gördüler, oraya pir düzeldiler, buzo piri. Ona ibadet edirlər. Hatta Musa istendi. Musa istendi, elinde olan Tevrat'ı attı yere. Yani o derecede. Yani ona göre peygamberlerin daveti esas buydu. Yani en birinci bu düzelmelidir. Yani ne için mesela fikir verirsen götür mesela Afganistan'ı veya mesela Suriye'yi. Ne için alimler desteklemediler? Birinci şeriat istemediler. Onlar pirleri temizlemediler. Pirleri temizlemediler. Bu işler de başladılar hamısını öldürmeye. Aslında İslam onu demir axı. İslam yani onun için gelmiyor. Yani lakin onlar İslam'ı göğü temsil edirlər de. İndi mesela, indi bilmirəm dəqiq yoksa deyir, kadınları qadağan edirlər oxumağı. Bu da düzgün deyil axı. Eğer özü dövlət desən, kadınlar sonra ayrı elədi məktəbdə. Eləmişdi, təzdən bağladı. Düzgün deyil. Elm tələb eləmək həm müsəlmana vacibdir, həm də qadına da, qıza da vacibdir. Özü də, əgər hüküm səhəlindədir, elə qız məktəbi ayrıca və eləmişdi. Laşı qadağan elədi. Yəni qəribədirlər. Amma ölkələrdə pir dolu, şirk ocaqları dolu. Bu peyğəmbərlərin yoluna gedmək deyil bu. Aydındır ki taliblər sufilərdir, Düyubəndi təriqəti, Düyubəndi. Və salam. Yəni xülasa budur ki peyğəmbərlərin yolu deyil. Əgər sən bir şey istəyirsənsə, peyğəmbərlər necə edib o cür eləməsə, onda Allah bərəkət verəcək. Yoxsa yox, onlar hamısı müvəqqətidir və bərəkət dolmayacaq. Sonra şeyh buyurur, Rasul sallallahu aleyhi ve sellem yəqul, bu istulü hədmil əsnəm. Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərin birində buyurub ki,
gelmişim ki bütləri sındırım. Allah'tan qeyrisini ibadet olan bütləri sındırım. Yəni bəhs olunmaq, gəlməyimdə məqsədlərdən biri budur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm hətta qəbirləri əlili neçə dəfə yolladı. Get hündür qəbirləri sındır yenə. İndi məsələn bəzi avamlar biz deyəndə məsələn deyirlər ha, bunlar vahabilərdir, bunlar qəbirləri dağıdır. Qəbirləri yox, hündür daşları. O qəbirlər üstəki binalar tikilib, o İslamla deyil axı. Ən birinci qəbirləri dağıdan Əlidir. Radiyallahu anhu. Özə Peyğəmbər sallallahu aleyhi ve sellem ona neçə dəfə deyib. O hündür qəbirlər olanda deyib ki, ged onları dağılt. Ged onları dağılt. Necə o Səlim Müslim dedi. Ən əbil hiyyətələ əsədi qalə li Ali ibn Əbi Talib ələ ubuz qalə mə bəəsəni aleyhi sallallahu aleyhi ve sellem ən lə tədə timtələn illə təməstəhu vələ qabrən müşrifən illə savaytəhu. Əbu'l-Hiyyac el-Əsədi deyir ki, Əli mənə dedi bir gün. Mən də səni, necə məni Peyğəmbər göndərirdi, sallallahu aleyhi ve sellem. Mən də səni göndərim, bir dənə iş tapşırım. Dedi, hə, tapşır. Peyğəmbər sallallahu aleyhi ve sellem mənə deyirdi onu. İndi mən sənə deyirəm. Ged hündür qəbirlər varsa olağa dağıt ki nə? Şirəyər, ən birinci qəbir dağıdan Əlidir. Sonra şeyh buyurur. Və kənə, ümumiyyətlə, şəriyyətlə qəbir necə olmalıdır? Qəbiri bəzətmək olmaz, qəbiri tikmək düzgün deyil. Sadəcə bir dənə daş qoyursan, bildirirsən ki, hə, baş tərəf burada qəbirdir bura. Əlamət olsun. O kifayət eləyir. Amma qəbiri xidmət eləmək, qəbirə pul qoymaq, hündür eləmək, o İslamla düzgün deyil. İslamla düzgün deyil. Yəni şeyx deyir ki, ola bilər, hakim hansısa qəbiri yıxmaq istəyər, amma cəmaat qoymaz. Yəni o dərəcədə. Cəmaat elə bağlanıb qəbirlərə. O bir dəfə o Peyğəmbər sallallahu aleyhi ve sellemin qəbrinin üstə günbəz var axı. Yəni düz qəbrinin üstə deyil, evin üstündədir. Və qəribə Muhammed ibn Abdülvahhab rahimehullah ona toxunmadı. Baxmayaraq bəqidə var idi. Osmanın türbəsi var idi, üstünə tikili, bəzi sahabələri ola dağıtdı. Amma onu düzəltmədi. Ya bilmirəm, ya gücü çatmadı onda. Hətta elə vəziyyətdir ki, mənim yadıma gəlir, bir dəfə orada təmir gedirdi. Artıq neçə dənə prezident, Saudi Arabistan prezidenti zəng eləyir ki, ay, birdən şey, ay, günbəzi dağıdırsınız. Yəni, günbəzi toxunmuyor. Yəni, görün, yəni, şəriətə müxalif olan şeylər necə əzəmətli olub. Məsələn, Kəbə, sökü, təzdən yığırlar. O heç, adı şeydir. Amma ona toxunma olmaz. Yəni, bunu göstərək ki, şeyh deyir ki, rahimə hafizəllah, deyir, gör necə şirk, şəriyyəti müxalif olan şeylər insanların gözündə necə böyüyüb. Olan şeyi eləmirlər, böyütmürlər. Olmayan şeyləri böyüdüblər. Hətta dövlət səviyyəsində eləmək olmur. Yəni, o dərəcədə. Sonra şeyh buyurur. Mimə yübəyin ləkum ənə hədə və şirkli adıyım ələdi mən və qafiyyə kəndəmə xarra minə səmək və təqabbat və təyir və təxvə bihirri fi məkani sahiq. Təcid bağdur qubbab, yükəllifu mələyin və qəd təcid bağduha muzaqrafa bir dəhəb və bağdur müqal. Hələm deyir ki, şeyh, hələ mən danışmıram nə qədə ola pullar qoyulur. Elə qəbirlər də var ki, çox bahalıdır. Çox bahalı. Elə türbələr var ki, milyonlar qoyurlar ora. Hədəyə l-ubudiyyə fə əvvəl mə yətəbədər məfhumu şirk ilə hədə şirk fəl-ğulu fi siyasəti sarfun kəthirə minən nəs əni ma'rifəti əşirkil həqiqi. Yəni, bəziləri ixvanlar xüsusən, ixvanlar yananıblar Misirdə. Misirdə də sufilik doludur, pillər çoxdur. Adı Hüseynin başı bir dənə meçid var, Hüseynin başı. Dəhşət ziyarətgahdır. Əhməd Bədəbi oradadır. Dəhşət ziyarətgahdır. Milyardlar yığılır. Qəribə, Hüseynin başı İbn-i Teymiyyə rahimullahın bir dənə risaləsi var balaca. Adı Hüseynin başı. Çünki Hüseyn radiyallahu öldürəndə başını kəsirlər. Bədənin deyirlər ki, Kərbəladadır güya ki, Allah bilir. Amma başı bilinmir hardadır. Ona görə dünyada neçə yerdə deyirlər ki, Hüseynin başı buradadır. Amma Allah bilir, Şeyxülislam axırda meyl edir ki, bir dənə rəy var, hansı ki, aparırlar başı Mədinəyə. Anasının ayaqları altın,
tərəfdə orada basdırıblar. Çünki bəqiyə girəndə sağda bir 20 metr, 30 metr sağda Fatımənin qəbridir. Yanında da Baqir, Cəfər Sadiq, Həsən radiyallahu anh, Hüseynin qardaşı. 4 dənə əhl-i beytdəndir. Səhi budur ki, başı oradadır, Allah bilir yenə. Amma maketin eliblə Misirdə ziyarətgahdır. İnsanlar olan milyonlar qoyub. Yəni görün, yəni hamısı bu İxvan-ı Müslümin hərəkatı, müsəlman qardaşlar hərəkatı. Yəni insanları bu şeydən çəkindirməkdənsə, başqa şeylə başlarını qatıblar, yəni həqiqət qalıb, əsas məqsəd qalıb və öz işindədir məqsəd. Ona görə şeyx buyurur ki, rahim ola bilə Allah, yəni düzgün təbliğ gedmir, düzgün İslamı başa düşmürlər, düzgün başa salmırlar. Hamısı nədəndir? İfrata varmaqdan hansısa bir şeydə, başqa şeylərdən qəflətdə olmaq. Sonra şeyx buyurur ki, Allah, yəni əksinə şeyx deyir ki, hətta kafir ölkəsində yaşasın, tohidi özü qorusun, tohidi bir şirkdən çəkinsin, cənnətə düşmək daha ehtimal çox olur, əksinə belə İslam dövləti ola, şirkin içində batasan. Yəni şeyx deyir ki, bunlar peyğəmbərləri dəvətin başa düşməyiblər. Başa düşməyiblər. Mənəfəətül ümmə. Ona görə dəvətləri də heç bir fayda verməyib, deyə ixvanların dəvəti. Nə fayda verib dünyada? Heç nə. Ancaq zərər verib. Ancaq. Və o müsəlmanların ki, başlarına bəla gəlir bir gün, hamısı bu dəvəti görədir, ixvan dəvətinə görədir. Hə, yəni şeyx rəhməhullah, hafizəllah, buyurur ki, əgər sən şirkdən təmizlənməsən, ətrafı şirkdən təmizlənməsən, heç bir fayda verməyəcək, bu peyğəmbərlərin dəvəti deyil, əksinə peyğəmbərlərin dəvətinə ziddir və şeyx buyurur ki, hafizəllah, ən birinci dəvət babu olmalıdır. Yəni, hikmət ilə Allahın dini şirkdən təmizləmək. Bütün peyğəmbərlər, ənbiyalar, nəbilər, Rəsullar, Rəsulların içində ulul əzim. Heç biri fərq görməyib. Baxmayaraq, böyük peyğəmbərlər idi, hamısı dəvətə eyni idi. Həm nəbilərin, həm rəsulların. Nəbi ilə rəsulun arasında fərq nədir? Nəbi ilə rəsulun arasında fərq. Allah bilir, orada bir neçə dənə rəy var. Rəsul odur ki, təzə şəriət verilir ona, təzə qanunlar, təzə kitab, təzə şəriət. Amma nəbi isə Nəvi, ondan qabaqçı olan Rəsulun dəvəti təbliğ eləyən kimi gəlir. Təbliğ eləyən kimi. Aydın deyil, Nəbi odur ki, ondan qabaqçı olan Rəsulun şəriətini təbliğ eləyir. Rəsul odur ki, ona təzə şəriət verilib və ola bilsin kitab da verilir. Lakin biz görürük, həm Nəbi, həm Rəsul, şeyx deyir ki, hafizəllah, hamısı dəvətə eyni idi. O da tək Allaha ibadət eləmək və ona şərik qoşmamaq və ona görə kim başqa yolla gedir, ya ifrata varır, ya da təfritə. Əssalam. Və şeyx deyir ki, rəhmə Allah, hafizə Allah, Allah bərəkət verməz o dəvətə. O dəvətə bərəkət verməyəcək. Və sadəcə vərəqimiz qutardı. Ona görə inşallah gələn məclisində oxuyub qutararıq, artıq risaləni qutararıq. Allah subhanahu təala bizə şifa faydalarını etsin. Və səlamu aleykum və rahmetullahi və bərəkatuhu.